buraxılış imtahanlarını və ali təhsil müəssisələrinə qəbul imtahanlarının yeni modeli hazırlanıb. Qəbul olunmuş yeni qaydalar əsasən 9 illik orta təhsil bazasında ümumi təhsil müəssisələrində təhsil alanların yekun qiymətləndirilməsi, yəni buraxılış imtahanları yenə də 2 mərhələdə keçiriləcək. İmtahanlar 3 fəndən olacaq. Hər 2 mərhələdə şagirdlərin bilikləri, tədris dili, riyaziyyat və xarici dil fənləri üzrə qiymətləndiriləcək. Birinci mərhələdə tədris dili üzrə şagirdlərin oxuyub anlama və yazı bacarığı yoxlamaq məqsədi ilə açıq və qapalı tipli tapşırıqlardan, yazı işlərindən, riyazi bacarıqları yoxlamaq məqsədi ilə açıq tipli tapşırıqlardan, xarici dil üzrə də şagirdlərin oxuyub anlama, dinləyib anlama və yazı bacarıqlarını yoxlamaq məqsədi ilə açıq və qapalı tipli tapşırıqlardan, yazı işlərindən istifadə olunacaq. İkinci mərhələdə isə hər bir fənn üzrə qapalı tipli test tapşırıqları olacaq. 11 illik orta təhsil səviyyəsi üzrə yekun qiymətləndirmə isə bir mərhələdə tədris dili, riyaziyyat, xarici dil fənləri üzrə keçiriləcək. Bu mərhələdə şagirdlərin bilikləri yeni təhsil proqramları əsasında tələb olunan bacarıq və vərdişlərin yoxlanılması üçün açıq və qapalı tipli tapşırıqlardan istifadə olunmaqla qiymətləndiriləcək. Bundan sonra abituriyentlər həm də esse və inşa adlı əlavə mərhələlərdən də imtahan verməli olacaqlar. Bu gözlənilən idi, çünki bildiyiniz kimi 2008-2009-cu tədrisindən etibarən orta məktəblərdə tədris kurikulum standartlarla həyata keçirməyə başlayıb. Ali təhsil müəssisələrinin bakalavriyat səviyyəsinə qəbul imtahanı 5 ixtisas qrupu üzrə aparılacaq. Abituriyentlər 1-ci, 2-ci, 3-cü və 4-cü qrupa aid ixtisaslara qəbul olmaq üçün 3 fənn üzrə imtahan verəcəklər. Yəni, əvvəlki kimi şagirdlər qəbul imtahanı zamanı ingilis dili fənnindən imtahan verməyəcəklər. 2019-cu ildə 2-ci ixtisas qrupu üzrə ediləcək yeniliyin biri ondan ibarətdir ki, 2-ci ixtisas qrupunda abituriyentlər buna qədər yalnız Azərbaycan tarixindən imtahan verirlərsə, 2019-cu ildən etibarən onlar həm də ümumi tarixdən, yəni dünya tarixindən də imtahan verəcəklər. 3-cü ixtisas qrupunda isə abituriyentlər Azərbaycan dili, ədəbiyyat və tarix fənnindən imtahan verəcəklər. Burada hər iki tarix aiddir, həm Azərbaycan tarixi, həm ümumi tarix. 4-cü ixtisas qrupunda isə abituriyentlər kimya, biologiya və fizika fənnindən imtahan verəcəklər. 1-ci və 4-cü ixtisas qrupları üzrə ali təhsil müəssisələrinə qəbul olmaq üçün müsabiqə zamanı abituriyentlərin buraxılış imtahanından əldə etdikləri nəticələri də nəzərə alınacaq və qəbul imtahanından toplanan balın üzərinə əlavə olunacaq. Simvolik olaraq 700 bal qəbul etmiş isə, belə deyək, 1-ci mərhələdə abituriyentlər buraxılış imtahanında 300 bal toplamadılar, 2-ci mərhələdə isə 400 bal və bunlar cəmlənəcək. Maksimum 300 baldır, digərində isə 2-ci mərhələdə 400 bal. Yəni, abituriyentlər buraxılış və qəbul imtahanlarında topladıqları balların cəminə əsasən ali təhsil müəssisələrinin müsabiqəsində iştirak etmək imkanı qazanacaqlar. 5-ci ixtisas qrupu və orta ixtisas təhsili müəssisələri üzrə müsabiqə buraxılış imtahanının nəticələrinə əsasən olacaq. 5-ci ixtisas qrupunun ixtisaslarına və orta ixtisas təhsili müəssisələrinin xüsusi qabiliyyət tələb edən ixtisaslarına qəbul olmaq istəyən abituriyentlər əlavə olaraq qabiliyyət imtahanı da verəcəklər. Yeni model 2019-cu ildən etibarən tətbiq olunacaq. Yəni, 2018-ci ildə 9 və 11 illik orta təhsil səviyyələri üzrə buraxılış imtahanları, eləcə də ali və orta ixtisas təhsili müəssisələrinə qəbul imtahanları 2017-ci ildə olduğu kimi keçiriləcək. 2018-ci ilə dair yeganə dəyişikliyi isə ondan ibarətdir ki, orta illik orta təhsil bazasından orta ixtisas təhsili müəssisələrinə qəbul olmaq istəyən rus bölməsinin abituriyentləri Azərbaycan dili fənnindən də imtahan verəcəklər. Hürü Əliyeva, Elgün Hümmətov, Space.